səslər cıdır düzür. Gen dərələr, sıra dağlar, qəmli-qəmli nəğmə deyən buz qulaqlar. O xan qızın atəvan da, səgah üstə qoca xan da, tənha qalan Qarabağa səslər bizi. Ey Türk oğlu, qalx ayağa, qalx ayağa. Xocalıda milletimizin başına getirilenler gelsin sizin gözünün qabağına. O günahsız adamlar ki qurban kimi məzarlarının başında kesirdiler ha. Onlar gelsin gözünün qabağına. İndi siz onlara dərs verirsiniz ve göstərirsiniz ki indi mənim qabağım açıq. O cənab prezident deyəndə ki Ermənistan özünə belə güvenirsə gelsin bizlə təkbətək. İndi de təkbətək diyor. Yalnız Azərbaycan əskəri bugün onun anasını ağladı. Dünən bizim analarımızın gözü yaşlı boyanların bu günleri anaların nəliyirlərlə belə olmalıdır. Humanizm deyil örgüdür. Başlasın! Qanımıza qədər vətən torpaqlarını armad eləmək için vuruşmağa and içirik. And içirik! Azərbaycan uğrunda, o bayram uğrunda öldürməyə and içirik. And içirik! Azərbaycan xalqı bugün Ağrıbaş komandanın əmrindədir. Azərbaycan əskəri bugün Ağrıbaş komandanın əmrindədir. Allah sizi qorusun. Allah vətənizi bayrağınızı qorusun. Ya Allah! Komandarımız da gücü Azərbaycan xalqından alıb. Azərbaycan xalqının iradəsindən alıb. Hər bir Azərbaycanlı bu günləri gözü buradadır. Fikri buradadır, ürəyi buradadır. Sizin yanınızdadır. Çünki biz 30 ildir dədə-baba torpaqlarımıza həsrət qalmışıq. Məscidlərimiz uçurulub, məktəblərimiz uçurulub, dədə-babalarımızın qəbristanlıqları xaraba qoyulub. Azərbaycan əskəri bir daha dünyaya göstərdi ki, mənim səbrimin həddi var və mənim səbrimin həddini sən daşdıranda mən sənin cəzanı verə bilirəm. Bugün bütün dünya sizdən danışır. Azərbaycan zabitindən danışır. Azərbaycan əskərindən danışır. Azərbaycan ordusundan danışır. Qəhrəmanlığınızdan, necə ildırım sürətinin hərəkət eləməyinizdən ki, öldürülən, qətlə yetirilən qızlarımızın, gəlinlərimizin, analarımızın, bacılarımızın qisasını alacaq. Ancaq ancaq ki, son erməni Azərbaycan torpağında Azərbaycan əskərinin gülləsi ilə gəbərəcək. Ancaq ancaq ki, millətimizə, dövlətimizə, bayrağımıza ilələbət sahib çıxacaq. Ancaq bugün şanlı Azərbaycan ordusu aşağıdakı yaşayış məntəqələrini azad edir. Cəbrayıl şəhəri, Çarxlı kəndi, Şükürbəyli kəndi, Yuxarı Maralyan kəndi, Çərəkən kəndi,
Daşkesen kendi, Koroğlu kendi, Gıcar kendi, Mahmutlu kendi, Ceferabat kendi. Yaşasın Azerbaycan! Hoş olsun abi başkanlarımıza! Allah sizleri versin, Allah Azerbaycan'ımızı versin. Şuşa'ya, hem kendine sevdacıyım. Al bizi! İnşallah. Hadi para. Şah. Şehit olmak Allah'a kavuşmak demeydi. Allah'ın mertebesine kavuşmak demeydi. Ama biz arzu ediyorduk ki sizin her biriniz sağ ve salamat evize atanızın yanına kaydasın. Güneşin anlatmasın. Ölün nasıl Vatan burada ve diğer şeyler. Bunu Bakı'da bizim bacılarımız, gelinlerimiz, özelleriyle bir şerifler ve sizin için gönderipler. Ve kismetmiş. Buyur kardeş. Kardeşlerinle böyle sen onu. Bu Şuşa'ya sancılacak bayrağın bu baştan şirniyatıdır. Size bak. İnşallah. Ve bütün Azerbaycan şaha kalkacak. Allah sizi korusun. Ormanını azalacak gedin. Hay şeyine. Gedin ve bayrak oran takın. Milletimizin insansını alın. Hayran Beladan ağabey. Hey Eleli. Hey. Yasanal Rayonu Aksakallar Şurası'nın sedri. Canaşır Kurbanlı'nın mavini kimi çıkış edirəm. Yaşım o kadar değilim ama başımı ağlatmışam. Allah'tan kismet edirəm. Siz gençlerin her biri memnun ve artık yaşayasın ve başınızı ağardasın. 10 yaşa çatasın. Ben Allah'tan arzu edirəm ki siz bu geyiniz sinesi orden medallarla dolu öz evinize, ocağınıza atanasınız. Ağlamam.